Azerbaycan şəxsiyyətinə salam. Pandemiya dövründə Azərbaycanda bütün sahələrdə xüsusi karantin rejiminə xüsusilə diqqət yetirilirdi. Bəlli məsələdir ki, harada işləyirsən işlə, bunun heç bir aidiyyatı yoxdur. Mütləq öz sağlamlığına, öz təhlükəsizliyinə və təbii ki, ətrafındakıların da təhlükəsizliyinə xüsusi diqqət yetirməlisən. Tikinti sektoru burada istisna deyil. Minimum ona görə ki, hər bir tikinti obyektində bəlkə də 100-dən artıq insan işləyir. Və burada bir nəfərin koronavirusa yoluxması, digərlərində avtomatik bu real təhlükəli üzrə qalması deməkdir. Məhz bu səbəbdən tikinti sektorunda xüsusi karantin rejiminə xüsusi diqqət yetirilirdi. Necə, nə cür və bu dəqiqə tikinti sektorunda vəziyyət nə yerdədir? Söhbət təbii ki, koronavirustan, pandemiyadan və karantin rejimlərindən gedir. Elə ona görə də Fövqəladə Hallar Nazirliyinin tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin rəis müavini Elxan Əsədov real intervyudadır. Elxan, mənim hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Mən yaxşı, bu koronavirus şəraitində çalışırıq ki, yaxşı olaq və ətrafdakılar üçün də tikinti sahəsində, sektorunda çalışan işçilər üçün də normal şəraitin yaradılmasında müəyyən qədər bəzi işlər görə bilək. Dediniz, bəzi işlər. Bu bəzi işlərin bəzi məqamlarına toxunsaydıq yerdə düşərdi. Məhz koronavirus pandemiya dövründə, karantin rejimində bəlli məsələ ki, tikinti obyektlərində çox adam işləyir. Və etiraf eləmək lazım ki, kimsə öz sağlamlığının qayğısına qalır. Digər deyir ki, yox, mənə heç nə olmaz. Amma məhz sizin agentliklə bütün bunların hamısını nəzarətdə saxlamaq üçün nəzərdə tutulub. Bu səbəbdən həmin o bəzi məqamlara toxunaq. Əvvəl ondan başlayayım ki, həyatımızın və iqtisadiyyatımızın bütün sahələrinə olduğu kimi pandemiya təbii ki, tikinti sektoruna da öz təsirini göstəribdir. Və bildiyiniz kimi, təhsil müəssisələrində bir çox sahələrdə işlər məhdudlaşdırılsa da, lakin tikinti sektorunda bu məhdudiyyət nəzərə alınmayıb, yəni məhdudiyyət qoyulmayıb. Bu nə ilə əlaqədardır? Əlbəttə, dövlətimiz və hökumətimiz bunların hamısını hesablayaraq düşünərək eləyiblər. İş ondadır ki, tikinti sektorunda işləyənlərin əksəriyyəti tikinti meydançasında açıq hava şəraitində işləyirlər. Açıq hava şəraitində işlədiklərindən sosial distansiyanı saxlamaq daha asandır. Və təmiz havada olduğundan bu yayılması, bu virusların yayılması da çox böyük təsirə malik deyil. Onun üçün də bütün bunları epidemiologlarla təbii ki, məsləhətləşərək tikinti sektorunda işlərə, aparılan işlərə məhdudiyyət qoyulmadı. Lakin bununla belə təbii ki, koronavirus pandemiyasının tikinti sektoruna da böyük təsirləri vardır. Çünki məhdudiyyət qoyulmamasına baxmayaraq, tikinti sektoru bildiyiniz kimi tikinti məhsullarının istehsalı ilə bağlıdır, onların xaricdən gətirilməsi və ticarət şəbəkələrində satılması və bütün bunlar təbii ki, bu sahələrə pandemiyanın böyük təsiri olmuşdur. Eyni zamanda tikinti sektorunda çalışan insanların yaş məhdudiyyətləri, 60-65 yaşla əlaqədar qoyulan məhdudiyyətlər təbii ki, bu tikinti sektorunda da vardır və bütün bunların təbii ki, tikinti sektoruna müəyyən təsiri vardır. Lakin dövlət tərəfindən aparılan bütün tədbirlər o istiqamətdə olubdur ki, çalışılsın ki, bu mənfi təsirlər minimuma indirilsin. Nə cür, hansı addımlar atırdı? Obyektdə, tikinti obyektlərində düz sosial məsafəni müəyyən anlarda qorumaq mümkündür. Amma hansı tədbirlər, addımlar atılırdı? Birinci, dövlət səviyyəsində görülən mən tədbirlərdən danışmaq istəyirəm. İqtisadiyyatımızın bütün sahəsinə olduğu kimi, qoyulan vergi sahəsində və bir çox digər sahələrdə olan güzəşlər və yaxud da ki, yaradılmış prezidentin fərmanı ilə yaradılmış o fonddan olan yardımlar iqtisadiyyatımızın bütün sahələrində olduğu kimi tikinti sektorunda çalışan, fəaliyyət göstərən şəxslərə, fiziki və hüquqi şəxslərə də aid edilmişdir. Yəni, onlar bundan faydalana bilərlər və öz işlərindəki, çalışmalarındakı mənfi təsirləri azalda bilərlər. Bu bir. İkinci məsələ, məhz tikinti meydançalarında çalışan, bilavasitə tikinti meydançasında çalışan işçilərin, fəhlələrin və mühəndis heyətinin sağlamlığının qorunmasıdır.
Onu qeyd eləmək istəyirəm ki, pandemiya dövründə tikinti meydançalarında işlərin təşkili ilə əlaqədar elə bir qaydalar, metodik qaydalar yoxdur. Lakin bizim agentlik tərəfindən müəyyən bir çalışmalar aparılıbdır və ümumi qaydalar ki, var ki, ümumiyyətlə pandemiya dövründə bütün sahələrə, bütün insanlara aiddir və sosial distansiyadan tutmuş və digər məsələlər hamısı biz onlardan istifadə edərək, ümumi qaydalardan çıxış edərək tikinti sahəsində çalışanlar üçün də müəyyən bir qaydalar, oxşar bir təlimat hazırlamışıq. Bu təlimat əsasən iki hissədən ibarətdir. Birinci, tikinti meydançasının təşkili. Hər şey ondan başlayır. Tikinti meydançası necə təşkil olunmalıdır? Təbii ki, ilk növbədə tikinti meydançalarında koronavirusla əlaqədar məlumatlandırıcı, marifləndirici elanlar, plakatlar bunlar asılmalıdır. Və hər bir tikintinin girişində müəyyən postlar qoyulmalıdır ki, gəlib gedən insanlar dezinfeksiya olunsunlar, əlləri və yaxud da və onların temperaturu ölçülsün. Bu ikinci məsələ. Üçüncü məsələ, bayaq söylədiyim kimi, tikinti meydançalarına 65 yaşdan yuxarı şəxslər buraxıla bilməz. Tikinti meydançasına kənar şəxslər, tikintiyə aid olmayan şəxslər buraxıla bilməz. Tikinti meydançasına yük gətirən, inşaat materialları gətirən sürücülər yaxşı olar ki, bütün o boşalana qədər, materiallar boşalana qədər maşında otursunlar, kabinada otursunlar, öz yerlərində izolyasiya olunmuş formada otursunlar. Sadəcə olaraq bu qaydalar o qədərdir ki, mən məcburam bəzi qeydlərimə arada bir baxım. Bəli. Mən tikinti işlədiyimdən bilirəm ki, vaxtikən orada... Ondan sonra tikinti meydançasında çalışanlar təbii ki, o dezinfeksiya işlərindən başqa çalışmaqmayaraq ki, təmiz havada çalışırlar. Sosial distansiyanı gözləmək mümkündür. Ancaq hər halda üzlərinə maska taxsalar, bu daha da yaxşı olar. Tikinti sahəsində iştirakçı, tutaq ki, bilavasitə tikinti meydançasında çalışır. Ancaq tikinti prosesində obyektin özündə çalışmır. Orada yardımcı işlərdə işləyirlər. Mümkün qədər onların sayının azaldılması çox yaxşı olar. Yardımcılar azalır. Bəli, yardımcılar və yaxud da ki, xidmət sahələrinin işçilərini minimuma indirmək, o da kontaktların sayının azalmasına səbəb olar. Koronavirus simptomları müşahidə olunan şəxslərin təcili izolyasiya olunması və onun ətrafında ünsiyyətdə olduğu şəxslərin də karantinə göndərilməsi. İşçilərin sayı hər bir tikinti obyektində əvvəldən əsaslandırılmış şəkildə hesablanmalıdır. Mənim bugün görəcəyim işlər hansılardır, nə qədər bunun üçün mənə fəhlə lazımdır, nə qədər işçi qüvvəsi lazımdır, nə qədər mənə texniki işçi lazımdır, nə qədər mexanizmlər lazımdır. Yəni, gündəlik olaraq bunların hesablanması və ancaq lazım olan qədər maşın mexanizmlərin və işçi qüvvəsinin cəlb olunması. Deməli, hər gün işin həcmi mütləq hesablanmalıdır. Mütləq hesablanmalıdır ki, artıq adamlar çıxmasın. Yəni, artıq təmas yaranmasın, təbii ki. Mümkün qədər bir var açıq havada işləyənlər, bir də var ki, artıq tikintisi başa çatmaqda olan daxili işlərlə məşğul olurlarsa, mümkün qədər bu otaqların, bu yerləşkələrin tez-tez havalandırılması vacib şərtlərdən biridir. Üzr istəyirəm, bu məqamda yaxın mən bir məqama toxunmaq istəyirəm. Məsələn, daim həmin sosial məsafə məsələsi var idi. Tikintidə elə işlər var ki, orada sosial məsafəni qorumaq biraz müşküldür. Məsələn, qaynaq işində və yaxud santexnik işlərdə o boruları elementar bir-birinə qaynaq eləyəndə plastik boruları, bu ütü dediyimiz alətlər. Bəli, bəli, bəli. Və orada mütləq bir-iki nəfər bir-birinə köməkləşib o işi görürlər və onlar təbii ki, bir-birinə yaxın olur. Və təbii ki, bu zaman artıq mütləq maska məcburidir artıq bu hallarda. Belə məqamları hətta nəzərə almaqla... Bəli, əlbəttə bunlar da nəzərə almaqla. Ki, işin keyfiyyəti aşağı düşməsin, bir nəfər bu işi görməsin, mütləq artıq maska və digər qoruyucu vasitələr və dezinfeksiya olmalıdır. Bəli. Anladım, buyurun. Bir də ikinci artıq tikinti prosesinin
təşkil edir. Yəni, işçilər necə işləməlidirlər, bir-birlərindən necə distansiya saxlamalıdırlar, iş prosesi zamanı çalışmalıdırlar ki, aralarındakı məsafə 2 metrdən az olmasın, hər bir işçi əraziyə daxil olarkən onun temperaturu ölçülməlidir və yaxud da müəyyən bir baxış keçirilməlidir. Çalışmalıdırlar ki, yüksək mərtəbəli, çox mərtəbəli binalarda çalışanlar pilləkənlərdən daha çox istifadə eləsinlər, nəinki liftlərdən imkan olan qədər. Yəni, lift bunlar, insanların bir-birinə yaxın olduğu yer. Bəli, təbiidir. Daha çox kiçik qapalı məkandır və virusun yayılması və yoluxma hallarını artırır bu cür məkanlar. Ona görə çalışıb daha açıq pilləkənlərdən istifadə etmək yaxşı olardı. Bütün tikinti meydançasında da lazım olur tez-tez toplantılar keçirmək. Bu toplantıları da vizual məsafə saxlamaqla və yaxud da telefon vasitəsilə və yaxud da ruporlar vasitəsilə, bəlkə səs ucaldıcılar vasitəsilə. Yəni, bütün bunlar əlbəttə riayət olunarsa, biz tikinti sektorunda insanların daha az yoluxmasına nail ola bilərik. Onu qeyd edeyim ki, hazırladığımız bu təlimatlar sırf bizim daxili iş təlimatımızdır və biz bu təlimatları bütün tikinti müəssisələrinə, tikinti obyektlərinə çatdırmışıq ki, onlara bu işlərə nəzarət etsinlər və mümkün qədər riayət etsinlər. Çox, çox maraqlı bir məqam yarandı. Deməli, nədir o? Mən belə başa düşdüm ki, biz ümumiyyətlə, ölkə olaraq mən götürürəm, belə bir hadisə ilə rastlaşmadığımızdan bizdə konkret olaraq metodiki göstərişlər və yaxud qaydalar yox idi. Və siz koronavirusun Azərbaycanda olduğu məqamda vəziyyətdən çıxış eləyərək artıq bütün təlimatları hazırlamışsınız. Bəli, bu daxili təlimatdır. Bildiyiniz kimi, bu son bir neçə gündə iqtisadiyyatımızın digər sahələrində çalışan, qida sahəsində və insanlara xidmət sahəsində çalışan işçilərin necə koronavirus şəraitində necə işi qurmalıdırlar. Bu barədə metodik göstərişlər artıq hazırlanıb, Nazirlər Kabineti tərəfindən təsdiq olunubdur. Ola bilsin ki, gələcəkdə tikinti sahəsində çalışanlar üçün də belə bir metodik göstərişlər olacaqdır. Ancaq bu gün olmadığından hələlik biz bu özümüz bu yeni bir sahə olsa da biz burada bəzən deyirlər velosiped icad eləməmişik. Yəni mövcud ümumi o tələbləri, tövsiyələri tikinti sektoruna uyğunlaşdırmağa çalışmışıq. Və uyğunlaşdırmışsınız mən belə başa düşürəm. Çalışmışıq hər halda. Siz bunları hazırlamışsınız və təbii ki Dövlət Agentliyi bütün o tikinti obyektlərində monitorinqləri keçirdi. Bəli. Monitorinqlərdə hansı nəticələri əldə eləmək mümkün oldu? Birinci, onu deyim ki, bizim dövlət tikintidə, dövlət tikinti müfəttişliyi bütün tikinti obyektlərinin qeydiyyatını aparır və onlarda tikintinin keyfiyyətinə nəzarət edir. Və bu tikintinin keyfiyyətinə nəzarətlə bərabər biz həmin müfəttişlik vasitəsilə bu tələbləri, bu metodik tələbləri göndərmişik, çatdırmışıq tikinti obyektlərinə və bizim müfəttişlər tərəfindən bu sahəyə də artıq diqqət yetirilməyə başlanılmışdır. Birinci özümüzdən başlayım. Ha. Birinci özümüzdən başlayım. Nəyə görə? Çünki siz obyektlərə tez-tez gedirsiniz. Bəli, bilavasitə tikinti prosesi ilə əlaqədardır bizim işimiz və müfəttişlərimiz tikinti meydançalarında olurlar. Əvvəllər bütün tikinti obyektlərinə həm Respublikanın bölgələrində, həm Bakı şəhərində olan bütün tikintilərə bizim müfəttişlər iki nəfər olaraq eyni zamanda gedirdilər. Bu da təmasdır. Biz artıq çalışırıq ki, yəni çalışırıq, yox, artıq bir qayda olaraq tikinti obyektlərinə bizim müfəttişlərimiz tək-tək gedirlər. Və artıq bu tikinti obyektlərinə getməyin də sayını mümkün olan qədər texnoloji proseslərə uyğun olaraq onu da azaltmağa çalışmışıq ki, mümkün qədər az getsinlər. Yəni, ancaq ehtiyac olanda növbəti etaba keçir və yaxud da hər hansı bir qayda pozğunluğu olanda. İkinci tərəfdən çalışırıq ki, yaşı və səhhəti imkan verən bacarığı imkan verən müfəttişlərimiz sürücülərin köməyindən istifadə eləməsinlər, özləri nəqliyyat vasitələrinin sürücülük arxasında olsunlar. Bəli. Yəni bu da təmasların azaldılmasına bir kömək eləyir. Üçüncü,
Bizim bütün müfettişlerimizin tikinti meydançasına girən hər kəsin bilirsiniz ki, başı qorunmalıdır və ona şlem geyinməlidir. Biz tikinti müfettişlerinin hamısının onlayn qaydada çalışan kameralarla təchiz eləmişik. O da məhz o şlem üzərində yerləşir. Bu da müəyyən qədər biz öz kabinetimizde oturup tikinti meydançası ilə biz o müfettişlerimizin vasitəsilə, həmin onlayn kameralar vasitəsilə istənilən həm iclas apara bilərik, hər hansı qanun pozuntusunu, qayda pozuntusunu müzakirə edə bilərik. Bu da bilavasitə insan təmaslarını azaldır. Yəni, hər tərəfli, yəni tək tikinti meydançalarında yox, özümüzün də bu tikinti prosesində iştirakımızı bir qədər dəyişməyə, bir qədər əlbəttə korrektə etməyə məcbur olmuşuq. Bu yeniliydi, çünki müfettişlərin onlayn kamerayla tikinti obyektinə girib orada işləməsi düzdür. Müfettişin gözündən nəsə yayınsa, dərhal o kameraya nəzarət edən şəxs artıq görə bilər ki, filan şeydə problem var. Hətta hər hansı bir rəhbərlik istədiyi halda onlayn kamera ilə yerində kabinetdə oturaraq oradakı hər hansı bir tikinti sahibinin bizim müfettişdən və yaxud da müfettişin əməllərindən olan şikayətini analiz edə bilər, müzakirə edə bilər. Eyni zamanda qeyd etmək istəyirəm ki, bu onlayn çəkilişlər müəyyən müddət ərzində qorunub saxlanılırlar, yazılırlar, saxlanılırlar. Bax, indi həmin o məqamın ikinci rakursuna mən baxmaq istəyirəm. Bəlli məsələdir ki, tikintidə sahibkar işinin mümkün qədər tez bitməsinə çalışır, mümkün qədər obyektləri, ələ xüsusda bu yaşayış binalarına aiddir, daha tez təhvil verilməsinə çalışır və belə olan halda işlər durmadan sürətlə getməlidir. Məsələn, istisna olunmur ki, hətta bu kadrlardan götürəndə, düz bu betona tökmə hazırlıq işləri, yox, betona tökmədir, bu artıq izolyasiya işləri görürlər orada. Tutalım, hansı bir böyük sahədə beton tökmə işləri gedirsə, bəlli məsələ ki, orada küllü miqdarda qüvvə sərf olunmalıdır işçilər nöqtəyi nəzərindən. Belə olan halda həmin o şəxslər vaxtı utsun deyənə çox adam cəlb eləyir və digər tərəfdən də eyni zamanda siz deyirsiniz ki, ora az işçi cəlb olunmalıdır. Belə olan məqamlarda necə konsensusa gəlməli? Buna yenə də texnoloji proseslərin imkan verdiyi qədər. Yəni, əlbəttə elə bir işlər vardır ki, orada müəyyən qədər işçilərin sayı müəyyən tələblərə uyğun olmalıdır. Ancaq bəzi hallarda onların azaldılması nə qədər mümkündürsə ona çalışmaq lazımdır. Və bu işin keyfiyyətinin aşağı düşməsini gətirib çıxarmaq ki? Yox, təbii ki, yox, bu olur. Bu mümkün deyil. Yox, mümkün deyil. Aydın. Olubmu ki, misal üçün, siz monitoringlər aparanda müəyyən qayda pozuntuları, məhz koronavirusdan bağlı, qorunma vasitələrinin istifadəsinə bağlı və yaxud ümumiyyətlə saymaz yana yanaşıblar və yaxud misal üçün fəhlər deyib ki, sağlamadım, amma mənə heç də olmaz, açıq havada işləyirəm. Təbii ki, olubdur. Ancaq düzdür, bizim bugün qanun imkan vermir ki, biz bu hallarda, yəni Fövqəladə Hallar Nazirliyinin tikinti müfəttişliyi olaraq hər hansı bir inzibati addımlar ataq. Ancaq hər halda bizim müfəttişlər bu çalışırlar ki, o tələbləri qoyurlar həmin tikinti sahibləri qarşısında və bu da öz təsirini göstərməkdədir. Deməli, hər bir halda sizə qulaq asırlar, başa düşürlər ki, mütləq. Təkrarlanma halları olubmu? Təkrarlanma hələ bu karantin yeni başladığından bir çox bilirsiniz ki, tikinti obyektlərinə elə olur ki, müfəttişlərimiz 10 gündən bir, 15 gündən bir indi də çalışmışıq ki, daha da azaldaq, ancaq tələb olduqda və texnoloji proseslər tələb etdikdə gedək. Ona görə də hələ təkrar hallarından danışmaq bir qədər tezdir. Ancaq mən ümid edirəm ki, hər bir tikinti sahibi, tikinti aparan şirkətin sahibi maraqlıdırlar ki, işçiləri, onun şirkətində çalışan işçilər sağlam olsunlar və onun tikinti işləri dayanmasın. Məndə belə təəssürat yanır ki, tikinti sektorunda bu təhlükəsizlik tədbirlərini daha çox riayət edirlər, nəinki adi Bakının küçələrində. Mən də düzü, birinci onu qeyd eləmək istəyirəm ki, ölkə başçısının, hörmətli Prezidentimiz İlham Əliyevin səyləri əsasında biz bugün dünyada pandemiya şəraitində yaşayan ölkələr arasında öz göstəricilərinə görə öndə olan ölkələrdən biriyik və bu bir qürur vericidir, bir qürur verir bizim üçün.
Ve son vaxtların dinamikası bizde böyle bir ümid yaradırdır ki, yakın vaxtlarda bu bizde bu yoluxma halları tamamıyla artık bir rəqəmli göstəricilere keçəcəkdir. İnşallah. Lakin biraz o karantin yumuşaldıktan sonra insanlar yəqin ki bəzi sahələrdə hər şeyin bitdiyini, hər şeyin artık daha yaxşı olduğunu düşünərək artık bu özünü izolyasiya qaydalarına və sosial distansiya qaydalarına riayət etmirlər, xüsusilə də şəhər mühitində. Mən elə bilirəm ki bu çox tezdir. Mən elə bilirəm ki, bu koronavirus epidemiyası ilə biz uzun müddət bərabər paralel bir yaşamağa məcburuq və hər bir şəxs onun məsuliyyətini başa düşməlidir və başa düşməlidir ki, o sosial distansiyaya və yaxud da ki, özünü izolyasiya qaydalarına, karantin qaydalarına riayət etməklə tək özünü yox, həm ətrafındakıları, həm övladlarını, həm böyüklərini, hər kəsi qoruyur. Və eyni zamanda təbii ki, özünü də qoruyur. Minnətdarım Elxan mənim, çox sağ olun verdiyiniz məlumata görə. Bax belə, həqiqətən də tikinti sektoru da bu dəqiqə Azərbaycanda ən vacib istiqamətlərdən biridir və həmin istiqamətdə də hər bir şəxs adi beton daşıyan fəhləsindən tutmuş, mühəndisinə qədər hər bir şəxs özünü qorumalıdır. Çünki bu vacibdir. Çünki hər birimiz özümüzü qorusaq, deməli, ətrafımızda olan onlarla, yüzlərlə şəxsi qorumuş oluruq. Salamat qalın, əsas odur.